Виктор Драгунский. Ушаглык досту. Мен балаж оланда бөйүп ким олажагымы билмердим. Бүтүн пешелерден хошум келирди. Гэ астроном олмак истейрдим. Гечелер ятмайып телескоптан улдуздара бахым. Gəminin kapitanı, gəh da metro stansiyasının rəisi. Bir dəfə isə qərar aldım ki, Alan Bombar kimi cəsur səyahətçi olum. Onun kimi tək başına okeyanı qayığının üzüm keçim. Düzdür, həmin Bombar səyahət zamanı 25 kilogram arıqlamışdı. Mənim çəkim isə cəmi 6 kilogram idi. Belə çıxır ki, səyahətin sonunda mən cəmi 1 kilo olacağım. Bəs əgər biraz arıqlasam, onda nə olacaq? Yəqin tüstü kimi havada əriyib, yox olacağım. Hə? Bütün bunları düşünəndən sonra bu fikirdən də əl çəkdim. Amma bir gün televizorda boks üzrə Avropa çempionatına baxdım və boksçu olmaq həvəsinə düşdüm. Boksçular bir-birinə elə yumruqlayırdılar ki, sonra onların məşqlərini göstərdilər. İdmançılar var gücü ilə ağır dəri armudu yumruqlayır. Bununla da zərbənin gücünü artırırdılar. Atamdan xahiş elədim ki, mənə armud alsın. Dedi, indi qışdı, armud hələ yetişməyib. Hələlik kökiyə. Mən güldüm. Yox ata, yeməli armud demirəmi? Mənə o boksçuların məşq elədiyi dəri armuddan al. Belə armud neçə olar görəsən? Deyə atam maraqlandı. Boş şeydi. 100 ya 300 manat. Bilirsən oğlum, hələlik armudsuz məşq elə. Bunu deyib işə getdi. İncidiyimi hiss eləyən anam əyilib divanın altından böyük bir hörmə zəmbili çıxartdı. Burada mənim köhnə oyuncaqlarım yığılmışdı. Təkərləri itmiş tramvay, plasmas tütək, əzilmiş maşınlar, yelkəni cırılmış qayıq, daha nələr, nələr. Nə bilim, anam zəmbilin dibindən yekə məxmər ayını çıxarıb, al, bunu sənə 2 yaşın olanda bağışlamışdılar. Yaxşı ayıdır. Görürsən necə möhkəmdir? Qarnında necə bərkdir? Götür, ürəyin istəyən qədər məşq elə. Mən çox sevindim. Divanda ayının yerini rahatladım ki, zərbə vurmaq asan olsun. Budur, o qarşımda oturub, özü də şokolad rəngində. Burnu soyulmuş, gözləri də müxtəlifdir. Biri özününküydü, sarı. Şüşədən, biri də ağ düymədən. Ayı öz müxtəlif gözləri ilə mənə şən-şən baxırdı. Qarnındakı qabağa vermişdi. Əlləri də yuxarı qalxmışdı, sanki zarafat eləyirdi məndən. Deyirdi, əvvəlcədən təslim oluram. Mən ona baxdım, baxdım. Və birdən xatırladım ki, çoxdan, lap çoxdan mən bu ayıdan bir dəqiqədə ayrılmırdım. Özümdən onu hər yerə aparırdım. Ona qaşıqla sıyıq yedizdirirdim. Onu özümdən yatırır, qulağına nağıllar pıçılayırdım. Mən o vaxt onu bütün qəlbimlə sevirdim. Ona görə həyatımı verərdim. İndi isə o divanda oturub mənim keçmiş ən yaxşı dostum, əsl uşaqlıq dostum, müxtəlif gözləri ilə mənə baxıb gülür. Mən isə zərbəni gücünü artırmaq üçün onun üzərində məşq eləmək istəyirəm.
Sana ne olup? Otağa gelen anam soruştu. Mənə ne olduğunu özüm de bilmirdim. Uzun müddət dillənmədim və üzümü yana çevirdim ki, anam gözümün yaşını görməsin. Sonra dedim, sən nə edirsən ana? Yox, mənə heç nə olmayıb. Sadəcə fikrimi dəyişdim. Daha boksçu olmaq istəmirəm. İstəmirəm.